بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، حمدا كثيرا طيبا مباركا فيه. اللهم سبحانك لا علم لنا إلا ما علمتنا، إنك أنت العليم الحكيم. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله ومن استنى بسنته إلى يوم الدين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Yenə qardaşlar, yəni mühüm bir məsələdən danışmaq istəyirəm. Və keçən dərslərdə danışdıq namazın sözlərinin mənası. Bu çox mühüm idi. Və sonra bugün inşallah yəni danışmaq istəyirəm xuşu ilə necə namaz qılmaq olar. Yəni insan namazı necə xuşu ilə qılmalıdır. Nə etməlidir ki, xuşu ilə namaz qılsın. Şeyxlərdən biri yığıb burada. Mən də istədim, yəni bölüşəm sizinlə. Və Allah təbarakə və təala nə istəyirəm ki, eşidənlər üçün faydalı etsin. Şeyx buyurur müqəddimədə: "Mimmə lə şəkkə fihi ənnəs-salatə min əzəmi arkanid-din bə'də-şəhadətin." Və şək yoxdur ki, məlum məsələdir ki, namaz qardaşlar şəhadətdən sonra, yəni İslam rükunlarından sonra, şəhadətdən sonra ikinci rükundur və ən əzəmətli əməllərdəndir. Və hiyə əmru rəbbul aləmin. Heyth qalə fi kitabihil-kərim. Və bu, aləmlərin Rəbbinin əmridir. Yəni, Allah subhanəhu və tealənin əmridir sənə. Buyurur ki, və aqimus salə, namaz qılın. Allah taala əmridir. Və əthnə aləl-muttəqinə və vasafəhum bi ənəhum humu-lləzinə yu'minunə bil-qeybi və yuqimunə salə. Həmçin Allah taala öz kitabında müttəqiləri, təqva əhlini sənayləyib, tərifləyib, nə ilə bildirib ki, onlar qeybə iman gətirib namaz qılırlar. Onlar qeybə iman gətirib namaz qılırlar. Və hiyyəl vasiyyətul əxirə lir-rasul əl-əmin sallallahu aleyhi və səlləm. Və bu namaz, qardaşlar, bizim Peyğəmbər sallallahu aleyhi və səlləmin axırıncı vəsiyyəti idi. Axırıncı vəsiyyətlərindən idi. Fəqəd vassa bis salət fi əxir ramqin ləhu. Peyğəmbər sallallahu aleyhi və səlləm axırıncı anlarında bu namazı vəsiyyət etdi ümmətinə. Fəqəd əxrəcə Nəsai an Ənəs bin Məlik, İmam Nəsai rahiməllah Ənəs bin Məlikdən rivayət edir. Gəlib ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, axırıncı vəsiyyətindən o canı artıq çıxırdı, yəni ruh çıxırdı canından Peyğəmbər sallallahu aleyhi və səlləmin son anları idi. Buyurur ki, əssalətu əssalət, iki dəfə, namaz, namaz, yəni namaza diqqətli olun, yəni namaz, namaza yüngül baxmayın, qardaşlar. Və salatu min əzəmi mükəffəratiz-zunub və namaz, qardaşlar, günahların bağışlanması üçün ən böyük səbəbdir. Yəni insan, biz hər birimiz istəyirik ki, Allah subhanahu və teala bizim günahlarımızı bağışlasın. Ona görə bu namaz, qardaşlar, ən böyük əməllərdəndir. Tabarani rivayət edir, Abdullah bin Məsuddan Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, təhtəriqunə təhtəriqun. Siz günah edəcəksiniz, günaha düşüb həlak olacaqsınız. Yəni o mənada siz çox günah edəcəksiniz və günah sizi həlak edəcək. Fəidə salleytumul fəcrə qasalədhə. Sübh namazını qılanda o günahlarınız bağışlanacaq, yuyulacaq. Sümmə təhtəriqunə təhtəriqun. Sonra yenə günah edəcəksiniz, yenə günah sizi həlakə aparacaq. Fəidə salleytumul zuhrə qasalədhə. Sonra zöhr namazını qılanda sizin günahlarınızı siləcək. Yəni zöhr namazı yəni kəffari olacaq sizin o etdiyiniz günahlara. Sümmə təhtəriqunə təhtəriqun. Sonra yenə günah edəcəksiniz. Yəni günah sizi həlakə aparacaq, o günahlarınız, sonra əsir namazını qılacaqsınız və əsir namazı sizin o günahlarınızı yuyacaq və sonra deyir, yenə günah edəcəksiniz Peyğəmbər sallallahu aleyhi və səlləm və beləcə məğrib namazı və məğribdən sonra yenə günah edəcəksiniz və beləcə işa namazı, yəni sizin o qıldığınız namaz etdiyiniz günahlarınızı yuyacaq. Və bu nəyi öyrədir bizə? Namaz günahların bağışlanması üçün ən böyük səbəbdir. Sonra yəni inşallah qeyd edəcəm hansı namaz. Yəni hər namaz yox. Təbii ki, xuşu ilə qılınan namaz. Və sonra buyurur müəllif rahimə Allah və hiyə əhəbbul əmalu ilə Allah. Və namaz, qardaşlar, bir şey yadda saxlayın ki, Allah təbarəkə və tealəyə ən sevimli əməldir. Yəni, bundan Allaha sevimli əməl yoxdur. Necə hədislərin birində gəlib soruşur müəminlərin anası radiyallahu anhə əyyul əmalu əhəbbu ilə Allah. Soruşur ki, ya Rasulallah, əməllərin içərisində Allaha ən sevimli əməl hansı idi? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, əssalətu alə vaqtihə, vaxtında qılınan namaz. Yəni, namaz çox mühümdür. Və sonra soruşur hansı, sonra deyir valideynə yaxşılığı və sonra soruşur hansı, sonra deyir Peyğəmbər sallallahu aleyhi və səlləm Allah yolunda cihad etmək. Vəssalətu necətu min əzəbin nar. Sonra müəllif buyurur ki, yəni namaz
Həmçinin namaz qiyamət günü oddan qurtulmaq üçün, nicat tapmaq üçün ən böyük səbəbdir. Hədislərin birində gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Lən yəlicən nərə əhədun sallə qablə tulu'i şəmsi və qablə qurubihə." Günəş çıxmamışdan qabaq və batdıqdan sonra namaz qılan kəsə od toxunmayacaq. Yəni əsirdən sübh namazını. Yəni qılan kəsə od toxunmayacaq qiyamət günü. Yəni cəhənnəm odu. Yəni bu dəlalət edir ki, sənə namaz qurtuluşdur cəhənnəm odundan. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur Tirmizinin gələn rivayətdə: "Mən hafaza alə 4 rəkaətin qabla zuhr və 4 ba'daha harama alənnar." Hər kim zöhrdən qabaq 4 rükəti və sonra 4 rükəti qoruyarsa, yəni hifz edərsə, daim qılarsa, Allah təala ona cəhənnəmi haram edər. Yəni hamısı nədir? Namazdır. Söhbət namazdan gedir. Kim 4 rükət qılar, kim 4 rükət əvvəl, sonra, hamısı namazdan gedir söhbət. Həmçinin vəssalatu əfzalu ibadatul bədən. Namaz qardaşlar bədən ibadətlərindən ən əfsəlidir. Və hiyə xeyru mə yətəqarrabu bihil əbdu ilə Allah. Və insanın Allaha yaxınlaşması üçün ən böyük edilən əməldir, ən xeyirli. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Və əlamu ənnə xeyrə əməlikumus salat." Bilin və agah olun ki, sizin əməllərinizin ən xeyirlisi namazdır. Bilin və agah olun ki, sizin əməllərinizin ən xeyirlisi namazdır. Yəni bu şeyx müqəddimə kimi danışır ki, yəni namazın önəmi, namazın İslamda yeri, namaz nədir? Və sonra inşallah bəyan edəcək ki, namazdan isə xuşunu əldə etmək olar. Və ləmmə əlim əduvəllah iblis həzəl fadl lissalət, Allahın düşməni iblis, yəni elə ki, bu fəziləti bildi, namazda olan bu xeyri, bu qədər fəziləti bildi, yəni namaz neynir insanı? Bütün gücü ilə çalışdı ki, namaz qılanları namazdan yayındırsın. Və ləqəd həzzərən Allah Azzə və Cəllə minhü kəthirən, Allah da Quranda neçə yerdə bizi ondan çəkindirib, təhzir edib. Və buyurur ki, Allah təbarəkə və təalə: "İnnəmə yuridu şeytanu ən yuqi'a beynəkumul ədavətə vəl-bəğdə fil-xəmrə vəl-meysir." Şeytan sizin aranıza ədavət salmaq istəyir içki ilə və qumarla. "Və yəsuddəkum ən zikrilləhi və ən s-salət." Və sizi zikirdən və namazdan uzaqlaşdırmaq istəyir. Zikirdən və namazdan uzaqlaşdırmaq istəyir. Fikir verin, Allah təala deyir zikirdən, yəni belə götürəndə namaz özü zikirdir. Namazda zikr edirsən Allahı. Sonra deyir namazdan. Yəni burada xüsusiləşdirdi namazı ona görə ki, ən böyük hədəfidir bu şeytanın. Yəni xüsusi, yəni iblis xüsusi namazdan yəni yayındırmaq istəyir səni əməllərin içərisində. Çünki bu ən sevimli əməl idi Allaha. Ona görə Peyğəmbər şeyx buyurur: "Fəs-sucudu əksəru mə yəsilul əbdü bi rabbihi və yuqarribuhu iləyhi." Namazda olan səcdə insanı Allaha ən yaxınlaşdıran əməldir. Yerdir, mövqedir. Allah təala buyurur ki: "Vəs-sucudu vaqtarib." Səcdə et, Allaha yaxın ol. Fikir ver, səcdə et, Allaha yaxın ol. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Əqrabu mə yəkunul əbdu min rabbihi və huvə səcidun fəəksirud-du'a." Qulun Allaha ən yaxın olan vaxtı səcdədə olan vaxtıdır. Odur ki, orada duanı çoxaldın. "Və əlem ənnə min fadlillah əzzə və cəllə aleykə ən cəaləs-sucud fi salat əksər minə ruku." Bil ki, Allah Taalanın sənin üzərinə olan fəzilətindən də biri budur ki, Allah Taala namazda səcdəni rükudan daha çox edib. Fikir versəz, namazda səcdə rükudan daha çoxdur. Nəyə görə? Allah Taala bilib ki, qulunun ona nə qədər ehtiyacı var. Və bu baxımdan Allah Taala yəni bizə fəzilətlidir ki, səcdəni bizim üçün daha çox edib ki, biz Allaha səcdə etməklə yaxın olaq. Fəyəhulü şeytan beynəkə və beynə sucud. Və şeytan səninlə səcdənin arasına girir ki, sən səcdə etməyəsən. Nəyə görə? Çünki şeytan xatırlayır ki, özünə səcdə etmək əmr olundu və üz döndərdi Adəm əleyhissələmə səcdə etməyə və bununla cəhənnəm əhli oldu. Amma Adəm övladı, Allah təala əmr etdi, səcdə edin, onlar səcdə etdi və bununla qurtuluş əldə etdi və şeytan buna görə hüzün çəkir. Ona görə hədislərin birində gəlib ki, İzə qara'a ibnə Ədəm səcdə fə səcdə ihtəzələ şeytan yəb ki, Adəm övladı səcdə ayəsini oxuyub səcdə edəndə şeytan ağlayır. Və deyir ki, yə vaylə, vay olsun mənə, Umirə ibnə Ədəm bis sucud fə səcəd fələhul cənnə, Adəm övladına səcdə etmək əmr olundu. O səcdə etdi və ona müqabilində cənnət vardır. Və umirtu bis sucud fə əbəytu fəlin nar, mən də səcdə etməyə əmr olundum, üz döndərdim və mənim yerim cəhənnəmdir. Və ləzəlikə şeytan hərisun alə ən yəsuddənə anis salət və yusarifunə anhə.
Şeytan ona görə hərisdir qardaşlar ki, səni namazdan çəkindirsin və səni namazdan uzaq etsin. Və beləcə görürsən necə müşahidə edirsiniz, şeytan yəni indiki müsəlmanları, Allah qorusun ibadət edənləri rahat bir şəkildə, rahat bir təzdən namazdan uzaqlaşdırıb. Rahat bir, yəni heç bir əziyyət də çəkmədən rahatlıqla namazdan uzaqlaşırıq. Birini seriallarla, birini misal üçün oyun oynamaqla namaz vaxtı, birini televizora baxmaqla, birini görürsən götürüb hərəsi əlinə bir telefon oyun oynayır, namazın vaxtı da iqamə verilib, görürsən mesajlaşır, ismarıcı yolluyur, filan filan, hamısını əksəriyyəti illə mərahim Allah, yəni şeytan istədiyini eləyib. Yəni namazdan görür, necə uzaqlaşdırıb. Yəni belə baxanda yəni şeytan bir növ qalib gəlib. Yəni şeytan bir növ qalib gəlib. Ona görə yəni və bununla yəni xuşunu, yəni bundan da qabaq yəni şeytan ilk növbədə nəinki insan vaxtında namaz qılmır, namaza səhlənkarlıq edir. Ümumiyyətlə namaza xuşu əldə edə bilmir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əvvəlu şeyun yurfa min hadihi l-umma al-xuşu." Bu ümmətdən ilk qaldırılan şey xuşu olacaq. Yəni ümmətdə namaz qılanların içərisində xuşu olmayacaq. Həmçinin Hüzeyfə radiyallahu anh buyurur ki, sizin dininizdən itirdiyiniz ən birinci şey xuşu olacaq. Hüzeyfə radiyallahu anh buyurur ki, dininizdən itirdiyiniz ən birinci şey xuşu olacaq. Ona görə şeyx buyurur: "Və əleykə an təcəhidə an tədxula təhtə qəvlihü təala." Ona görə hər bir müsəlmanın sənin üzərindədir ki, içtihad edəsən, çalışasan ki, Allah təbaraka və təalanın bu sözünün, bu ayəsinin altına girəsən. Allah təala buyurur ki, "Qad əfləhəl müminun." Artıq möminlər nicat tapdı. "Əllezinəhum fi salatihim xaşiun." O möminlər ki, namaz qılanda xuşuludurlar. Yəni o möminlər ki, xuşulu namaz qılırlar. "Fətəşəər bil ləzzətil münəcəti və bil unsu billahi." Sən çalış namaz qılanda, Allah təbaraka və təalənin önündə dayananda onunla münacatdan ləzzət alasan. Yəni Allahın qarşısında dayanmaqdan ləzzət alarsan və bax gör ki, Hatimül Asam rahimehullah buyurur ki, ondan soruşurlar ki, sən necə namaz qılırsan? Buyurur ki, "Kuntu izə aradtu s-salata təvaddatu fa ahsantul vudu." Namaza başlamaq istəyəndə gözəl şəkildə dəstəmaz alıram. Sonra təkbir gətirirəm, girirəm namaza və Kəbəni qabağımda hiss edirəm və arxamda elə hiss edirəm ki, ölümdür və cənnətdir. Və sağımda, solumda arxamda ölüm, sağımda, solumda cənnətlə cəhənnəmi hiss edirəm və altda da, ayaqlarımın altında da Sirat körpüsünü və elə fikirləşirəm ki, namazda Allah təbaraka və təala mənə baxır. Muttalin aleyyə. Mənə nəzarət edir. Yəni namaz belə qılardı. Ölüm, cənnət, cəhənnəm, arxası, ayağın altında sirat. Yəni bu cür girərdin namaza. Hatimül Asam rahimehullah. Yəni belə namaz qılanlardan olmağa çalışmaq lazımdır buyurur. Sonra şeyx buyurur rahimehullah tərifül xuşu. Yəni ümumiyyətlə xuşu deyəndə nə qəsd olunur? Yəni məqsəd nədir? İstiqrarul yaqin fil qalbi bi liqa'illahi təala. Qəlbində Allahla görüşəcəyin günə yəqin olmaq. Namazda xuşulu, yəni namaza girəndə yəqin bil ki, Allahla görüşəcəksən, Allahla qarşılaşacaqsan. Vəl xuşu fi salat mənahu, namazda xuşulu olmaq mənası odur ki, huduru zihn fima yəquluhu və yəfəaluhu əl-musalli. Zihnivin oyaq olması, nə deyirsən və nə edirsən. Yəni oyaq şəkildə namaz qılmaq, nə deyirsən və nə hərəkətlər edirsən. Bu hamısını qəlbin oyaq şəkildə durmasıdır. Xuşu. Yəni sən kimin qarşısındasan və kiminlə münacatdasan. Allahla, aləmlərin Rəbbi Allah təbaraka və təalədir. Ona görə şeyx buyurur ki, yəni biri sual versə ki, bəs nə üçün xuşu lazımdır namazda? Yəni nə üçün xuşulu namaz qılmalıyıq? Şeyx buyurur ki, "Ənnəssalatu imadud-din." Çünki namaz dinin dirəyidir. Çünki namaz dinin dirəyidir. Mən əqaməhə əqamədin. Kim o dini, dirəyini qoruyarsa, saxlayarsa, dinini qorumuş olar və kim onu itirərsə, dinini itirmiş olar. Liənnər rasul əvsə bihə fi maradi mövtihi qailən. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm xəstə anında, ölüm xəstəliyində, axırıncı nəfəslərində bu namazı nəsiyyət etdi bizə. Ona görə namazda xuşul olmaq lazımdır. Əs-salatu əs-salat və biduni xuşu'i əntə təfsid və tədiyi hədihi salatı ləti vəssəkə rəsulü bihə. Sən xuşulsuz namaz qılsan, artıq Peyğəmbər sallallahu aleyhi və səlləmə vəsiyyət etdiyin namazı körramış və fəsadlaşdırmış olursan. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bu namazı vəsiyyət etməmiş sənə. Əs-salatu əs-salat, yəni belə namaz qılmağı, xuşulsuz namaz qılmağı yox.
Yəni bunu vəsiyyət etməmişdi. Namaz qılın, namaz, namaz. Yəni sən artıq xuşusuz namaz qılanda artıq Peyğəmbər sallallahu əleyhi və səlləmin vəsiyyətini bir növ zay etmiş olursan. Həmçinin ona görə xuşu ilə namaz qılmaq lazımdır ki, "Lənnə du'a fi ssalati vəl qalbul xashi'i yec'alu zihnə hadirə və huwa avvəl şurut qəbulud du'a." Çünki xuşuda, yəni namazda sən xuşu olmalısan ki, namazda etdiyin dualar qəbul olsun. Əgər Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah Taala qafil qəlbdən dualar qəbul etmir. Sən namazda olsan və qəlbin qafil olsa, qəlbin oyaq olmasa, artıq orada etdiyin dualar qəbul olmayacaq. Yəni namazda buna görə xuşulan, yəni xuşulu olmaq lazımdır. Yəni namaz hamısı duadır, zikirdir və sən sanki namazın sözlərini, zikirləri, duaları edəndə qəlbin oyaq olmasa, qafil olsa, başqa bir hədisdə buyurur Peyğəmbər sallallahu əleyhi və səlləm, Allah Taala qafil qəlbdən duaları qəbul etmir. Artıq sən də elə bil ki, bir növ yəni itirmiş olursan. Həmçinin buyurur ki, "Lənnə Rasul sallallahu əleyhi və səlləm" buyurur ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "İnnə əvvəl mə yuhasəbun nəs bihi yevməl qiyamə min əməlihumus salat." İnsanların qiyamət günü ilk hesab olunan əməli namaz olacaq. İlk hesab olunan əməli namaz olacaq. Sonra buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, Allah Taala mələkləri buyuracaq ki, və Allah Taala insanların halını daha yaxşı bilir. Buyuracaq ki, "Unduru fi salati abdi." Mənim qulumun namazına baxın. "Ətəmməhə au naqasəhə." Tamam qıldı, yoxsa naqis qıldı. Yəni burada da tamam qıldı deyəndə, yəni tamam daha layiqdir, tamam qılınan namaz xuşu ilə qılınan namaz olsun. Aydındır? Yəni tamam qılınan namaza daha layiqdir ki, xuşu ilə qılınan olsun. Yəni bax gör xuşu ilə namaz qılındımı, səcdələrini, rükularını, yəni rükularını, sözlərini hamısını yerinə yetirib başa düşən tərzdə mi qıldı? Yəni tamam qıldı, yoxsa naqis qıldı. Həmçinin Şeyx buyurur, yəni xuşu ona görə lazımdır ki, "Li'annal xuşu huwa ma yughayyiru və yufarriqu bayna salati hada və zakə fil əcr." Xuşu məhz səninlə digər namaz qılanın əcrini fərqləndirmək üçündür. Yəni xuşu məhz kim insan necə bilə bilər ki, bu namaz qılan çox savab əldə etdi, yoxsa bu namaz qılan onların arasında fərq bilinir onun xuşusu ilə. Yəni insan xuşu ilə bilir ki, kim nə qədər əcir əldə etdi namazda savab. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizdən biriniz namaz qılar, üçdə birini alar, yəni o namazdan tam savabı almaz, yarısını alar, dörddə bir, beşdə bir və s. Və belə. Və eləsi də qılar ki, namaz tam savabı alar. Yəni ayrılanda namazdan tam savabı alıb. Hər kəs öz xuşusunun miqdarında Allah təbarakə və təala ona namazından savab yazır. Və həmçinin xuşu ona görə olmalıdır ki, qardaşlar, "Və axirən li'anna Allaha va'ada və huwa la yakhlifu'l va'd." Allah təala vəd edib və Allah təbarakə və təala heç vaxt vədinə xilaf çıxmır. Buyurur ki, "Əl-xaşi'in fi salatihim bil falah, ey en-necatu fi dunya vel ahire." Buyurub ki, xuşu ilə namaz qılanlar bu dünyada və axirətdə nicat tapacaqlar. Vəd verib Allah təala. Allah təala heç vaxtı vədinə xilaf çıxmaz. "Əs-salatu vəl-xuşu fihə va'ada awsafə lahum və xatamaha bis-salati aidan." Allah təbarakə və təala buyurur ki, ayədə "Qad aflahəl müminun." Artıq möminlər nicat tapdı. "Əllezinəhum fi salatihim xashi'un." O möminlər ki, namazlarında xuşuludurlar. Sonra Allah təbarakə və təala onları bir neçə sifətlərlə vəsf edir və sonra yenə buyurur subhanahu və təala "Vəllezinəhum alə salavatihim yuhafizun." O kəslər ki, namazlarını hifz edirlər, qoruyurlar. Allah təala deyir ayənin sonunda, o kəslər ki, yenə namazdan danışır, namazlarını qoruyurlar. Yəni, namazlarını diqqətlidirlər. Yəni, namazlarını diqqət edirlər. "Summa va'adahum bil firdaus." Sonra Allah təbarakə və təala ayənin axırında onları firdaus cənnəti ilə vəd edir. Vəd verir ki, onlara firdaus cənnəti var. "Ulaika humul varisun." Məhz onlar varis olanlarınızdır. "Ellezina yarithunal firdaus hum fiha xalidun." Firdaus cənnətinə varis olanlar orada əbədi qalacaqlar. Hansı? Kim qazanır Firdovsu? Allah təbarakə və təala sifətlər sayır orada, möminlərin sifətlərini və o sifətlərdən də biri namazlarını yəni hifz edib, qoruyub, namazlarında xuşulu olanlar. Yəni Firdovs cənnətinə bunlar layiqdir. Yəni bu namaz qılanlar Firdovs cənnətinə layiqdirlər. Və sonra şeyx buyurur, rahiməhullah, "Hukmul xuşu." Yəni, biri soruşsa ki, yaxşı, bəs xuşunun hökmü nədir namazda? Müstəhəbdir, mubahdır, yəni vacibdir, yəni olsa da olarmı, olmasa da olarmı? Nədir xuşunun hökmü? Şeyx buyurur ki, İmam Qurtubi Rahimullah buyurur, "İxtələfən nəs fil xuşu." Alimlər
xuşunun vacib olması haqqında ixtilaf ediblər. Həl huva min fəraidi salati əv min fəbailihə, o namazın fərzlərindəndir, yoxsa fəzilətlərindəndir. Yəni, fərzlərindən olsa artıq etməyə vacibdir, olması vacibdir. Fəzilətlərindən olsa artıq fəzilət itirirsən və ya kamilləşdirir. Nədir bu xuşu namazda? Buyurur ki, Şeyx Rahimullah, birinci daha səhidir. Ki namaz, xuşu namazın fərzlərindəndir. Fərzdir. Namazda xuşu fərzdir. Necə ki? Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, Allah təbarəkə və təala bu ayəsini zikr edib, "Vəstəinu bis-səbr vəs-salat", namaz və səbrlə Allahdan yardım diləyin. "Və innəhə ləkəbīratun illə aləl-xaşiin", namaz xuşu əhlindən savayı, xuşu əhlindən başqaları üçün çox ağır bir şeydir. Bu ayəni zikr edir İbn Teymiyyə və buyurur ki, "Və hədə yəqtədi zəm qeyril xaşiin". Allah təala bu ayədə xuşulu olmayanları məzəmmət deyir. Xuşulu olmayanları məzəmmət deyir. Və zəm, məzəmmət də lə yəkunu illə li tərkin vacib. Yalnız vacibi tərk edənin üzərinə olur. Məzəmmət hasan olur insana. Sən nə isə vacibi tərk edəndə. Artıq burada səni xuşulu olmayanları məzəmmət deyir. O deməkdir ki, xuşulsuz namaz qılmaq yəni, xuşu vacibdir. Xuşusuz namaz qılmaq olmaz. Aydındır. Yəni, bir əməlin tərki, yəni, məzəmmət gəldisə ona, artıq o əməl vacibliyə dəlalət edir. İbn Teymiyyə buyur, rahiməhullah. Və sonra şey buyurur ki, rahiməhullah, وَاِذَا كَانَ غَيْرُ خَاشِعِينَ مَذْمُومِينَ, buyurur ki, xuşulu da namaz qılmayanlar məzəmmətlənirsə, دَلَّ ذَٰلِكَ عَلَى وُجُوبِ الْخُشُ, bu dəlalət edir ki, namazı xuşu vacibdir. Hardan tutub? Ayədən. İbn Teymiyyə rahimehullah. Və sonra İbn Teymiyyə rahimehullah buyurur ki: "Və yədullu alə vücubil xuşu qavluhu təala". Həmçinin namazda xuşunun vacib olmasına Allah Taala'nın bu ayəsi dəlalət edib. "Qad əfləhəl müminun", artıq möminlər nicat tapdı. O möminlər ki, namazlarında xuşuludurlar. "İ'lem ennəl ədilləti alə zəlikə kəsirə", və bil ki, buna aid, buna dair dəlillər xuşunun vacib olmasına olduqca çoxdur. Min zəlikə qoyluhu ta'alə, onlardan biri də Allah talan bu sözüdür. Və aqimi salətə li zikri, məni xatırlamaq, məni yad etmək üçün namaz qıl. Və vahirul əmru lil vücub, zahir odur ki, Allah talan əmr edib, əmrdə vacibliyə dəlalət edir. Və ləqaflətu tudəddu zikr, və qəflət zikrin əksidir. Məni xatırlamaq üçün zikr et, məni zikr etmək üçün namaz qılın. Qəflət zikrin əksidir. Fəmən qafilə fi cəmiyyə salətihi, kim bütün namazlarında qafil olarsa, keyfə yəkunu muqiməni salətili zikrihi, necə olacaq ki, Allahı namaz qılmaq üçün, zikr etmək üçün namaz qılsın. Yəni, əgər bir insan qafildirsə namazda, yəni Allah təala deyir ki, ayədə məni xatırlama, məni zikr etmək üçün namaz qıl. Sən də qafilsən, sən zikr etmək üçün namaz qıla bilmirsən. Artıq dəlalət edir ki, səndə yəni qafil olmamaq fərzdir namazda. Yəni zikr, yəni oyaq olmaq, qəlbin oyaq olması, xuşu namaza fərzdir. Fərz olmasa, xuşu olmasa artıq Allah təalanın bu əmri yəni bir növ çıxmır üzə. Yəni məni xatırlamaq üçün namaz qıl. Zikr et. Artıq yəni zikrin də əksi nədir? Yəni qəflət. Qəflət yəni xuşusuz. Yəni insan bilmir nə deyir, nə danışır, hiss eləmir. Yəni namaza girir sanki dünyadadır, qafildir. Və bu da dəlalət edir ki, xuşu vaciblərdəndir. Fə həzə nəhyun və zahirun nəhyu təhrim. Və bu da deyir ki, Allah müəllif deyir rahimehullah, nəhidi qadağan edib Allah Taala bizə qafillərdən olmağı. Və lə təkum minəl qafilin deyir Allah Taala. Siz qafillərdən olmayın. Qafillərdən olmayın nəhdir. Qadağandır. Və qadağan da haramlığa dəlalət edir. Aydındır? Yəni namazı xuşusuz qılmaq haramdır. Aydın oldu? Nə? Yəni namazı qafil şəkildə qılmaq qafil. Və lə təkun minə qafilindir Allah təbarəkə və təala. Siz qafillərdən olmayın. Qafillərdən olmayın nəhidir Allah təala. Yəni ondan olma. Nəh də haramlığa dəlalət edir. Və insan da namaz qılanda qafil olsa artıq bir növ yəni xuşusuz namaz haramlığa aparır. Fəttəhqiq ənəl musallə münacin Rabbəhu əzzə və cəllə. Və təhqiqdə məsələ həlli odur ki, namaz qılan Rəbbinlə münacatdadır söhbətdə. Namaz qılan Rəbbinlə münacatdadır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hədis əl-musalli yunaci Rabbəh. Namaz qılan Rəbbinlə
Münacatdadır. Vəl kələmi və salatu məəl qaflə leysə bi münacat, əlbəttə. Sözlərin mənasını başa düşmədən namaz qılmaq, təbii ki, bu münacat sayılmır. Aydındır? Yəni, sən necə bilmirsən ki, namazı necə qılırsan, bilmirsən nə deyirsən, qəlbin başqa yerdədir, o namaz qılan Rəbbinlə münacatdadır, Rəbdən? Xeyr. O namaz qılan, yəni Rəbbinlə münacatda, yəni Rəbbinlə söhbətdədir. Allah təbarəka və təalə dualar edir, Allah qəbul edir, yəni insan fikirləşir ki, Allahın önündədir, o mənada. Yəni qafil insan bunların heç birini yaşamadığı üçün artıq bu hədis də onun əksinə gedir. Yəni o insan, namaz qılan insan sayılmır, bir növ. Allah qorusun. Və sonra buyurur ki, rahimallah, keyfə nəkun minəl xaşi'inə həttə yardar ənə və yətəqəbbələ minə Rabbul ələmin. Yaxşı, biz necə namaz qıq, necə xuşulu ola bilərik ki, aləmlərin Rəbbi bizdən razı qalıb, onu qəbul etsin. Sual verir. Sonra buyurur ki, rahimallah, İzə əradə dəlikə fəaləyikə bi müraətil əti. Əgər bunu istəyirsənsə, aşağıdakılara fikir ver. Əgər bunu istəyirsənsə, aşağıdakılara riayət elə ki, Allah təbarəkə və təalə sənin namazına razı qalıb sənin namazını qəbul etsin. Və buyurur ki, rahimallah, ilk növbədə əqil, ağıl, namaza ağılla girmək, oyaq başından, oyaq əqildən. Yəni, bunun yeri hardadır? Baxın, Peyğəmbər sallallahu aleyhi ve səlləm, yəni, şək yoxdur ki, qardaşlar, yəni, əqil bədən üzvlərinin, orqanların içərisində ən əzəmətli yerdir. Ağıl. Və məhz Allah təbarəkə və təalə bu insana, yəni əqli olana namazı vacib edib, yüklüyüb. Baxın, Peyğəmbər sallallahu aleyhi ve səlləm buyurur ki, Allah təala 3 sinif insandan qələmi qaldırıb. Biri də hansıdır? Ağıl üstündə olmayan. Yəni, ağıl üstündə olmayan mükəlləf olunmur. Yəni, əqil mühüm rol oynayır. Həmçinin Peyğəmbər Allah təala deyir ki, ayədə, Yə yuhəllədiyinə əmənu, Lə təqrabus salətə və əntum sukara, ey iman gətirənlər namaza sərxoş olduğunuz halda namaza yaxınlaşmayın. Zəlik eləyənlə suquran qeyr-mütəqqil. Çünki sərxoş halı insanın əqli özündə olmur. Yəni, belə halda verməyib Allah da Allah sənə icazə ki, namaza yaxınlaşasan. Hətta hara kimi? İllə haradır? Hətta tə'ləmunə mə təqulun. Hətta dediyinizin mənasını bilənə kimi. Yəni, hətta o vaxta kimi ki, nə danışırsınız onu yəni, hiss edəsiniz. Biləsiniz, o vaxta kimi namaza yaxınlaşmaq olmaz. Yəni, əqil böyük rol oynayır. Yəni, insan yəni, uyaq olmalıdır. Yəni, əqil üstündə olmalıdır. Yəni, bilməlidir, nə inir? Allahu Əkbar deməklə girir namaza aləmlərin Rəbbinin qarşısında diyanır və ağlına başqa şeylər yəni, gətirməməlidir. Və sonra buyurur ki, Şeyx Rahimallah, ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İzə nəəsə əhədukum və huvə yusalli fəl yarqad həttə yədhəbə ənhun növm. Əgə sizdən birinizə yuxu gəlsə, yatmaq istəsə və namazın vaxtı olsa, yatıb sonra qılsın namazı. Yəni, yuxulu vaxtı namaz qılmaq nəhy olunub. Nəyə görə? Çünki yuxulu vaxt bilmirsən sən artıq, yəni sən orada nə danışacaqsan? Ola bilər ki, orada söyərsən özüvü. Yuxulu insan. Yuxulun tərifi nədir? Yəni, danışıq eşidirsən, mənanı tuta bilmirsən orada. Nə deyir? Yəni, səs gəlir sənə, amma yuxulusan, ayıra bilmirsən, nə deyilir orada? Aydındır, ona görə Peyğəmbər sallallahu aleyhi ve səlləm buyurur ki, belə hal olanda sizdən birinizə yəni, yuxu gəlsə, yatsın və sonra qılsın namazı, deyir Peyğəmbər sallallahu aleyhi ve səlləm. Hamısı da nə üçün idi? Yəni, insanın namazda əqlini formalaşdırmaq, yəni cəm, oyaq, saxlamaq üçün Peyğəmbər sallallahu aleyhi ve sellem bizə öyrədib ki, belə hallarda girmək lazım deyil. Namaza girmək lazım deyil. Ona görə şeytan ən böyük istəyi odur ki, səni belə halda, yəni əqlin oyaq olmadığı halda, yəni insanın fikirləri qarışıq halda, yuxusuzluq, süstlük halında, yəni keyfli halında salsın namaza, hətta dediyin sözlərin mənasını fikirləşə bilməsin. Şeytan istəyidir. Ona görə yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem bu qapıları hamısını bağlayıb ki, belə halda girmək olmaz. Ona görə ilk növbədə həmişə qardaşlar namaz qılanda baxın, görün vəziyyət, yəni sənin indiki halın, bu çox mühümdür qardaşlar. Yəni, bu ağıldan, bu yorğunluqdan, yəni bu gəlmirsən namaza, bu vəziyyətdə namaz qıla biləcəksən yoxsa yox. Aydındır, bu vəziyyətdə namaz, yəni fikirləşə biləcəksən yoxsa yox. Yorğunsan, misal üçün yuxun gəlirsə biraz yat, qıl, yəni sonra yəni oyan qıl. Yəni bunlar hamısı mühümdür. Ona görə
Elməs İbn Abbasın sözü də buna dəlalət edir ki, "Leysə ləkə min salatika illə mə qaltə minhə", namazından sənə qalan hissəsi başa düşdüyün hissəsidir. Aydın oldu? Yəni insan nəyi başa, yəni insan o şeyi başa düşür ki, əqli oyaq idi, nə danışır bilir. Danışığını bilməsən, nə edirsən, artıq o hissəsi sənə qalmır. Ona görə bu mühümdür. Bu ən birincisidir. İkincisi, yemək gələn vaxtı namaz qılmamaq. Yemək gələn vaxtı namaz qılmaq olmaz. Bu çox naqisliklərdəndir bizdə, hansı ki yol verilir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Müslimin rivayətində gəlib ki, "Lə salatə bi hadrati ta'am." Yemək gələn vaxtı, təam gələn vaxtı namaz yoxdur. Nə üçün qardaşlar? Məhz bu söhbətdə də Peyğəmbər sallallahu əleyhi və səlləm nəyi qorumaq istəyib? Xuşunu, vallahi, xuşunu bərpa eləmək istəyir Peyğəmbər sallallahu əleyhi və səlləm. Birdən siz yemək gələr və namaz qılarsınız və yemək, yəni insan zəifdir, insan misal üçün ac olar, girər namaza, fikri də yeməkdə qalar və beləliklə namazı necə qıldığını bilməz. Şeytan, vallahi, ən çox istifadə etdiyi məqamdır. Yemək gəlib, yemək hazırdır, stola çəkilib, sən getdin namaz qılmağa. Olmaz. Nə üçün olmaz? Xuşun, gör, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni necə, yəni insan fikirləşsə ki, bu söz nə deməkdir? Gör, xuşunu nə dərəcədə, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm istəyib ki, müsəlmanlar xuşu ilə namaz qılsınlar. Yəni fikir olacaq yeməkdə, şeytan sən istəməsən də ağlına salacaq ki, stolda yemək var, filan açsan, yəni heç olmasa bir az alsın sən də oradan. Yəni bir az səni vəsvəsəyə salsın ki, sən o səcdə edəndə, ruku edəndə, qiyamda o surəni oxuyanda mahiyyətinə varmayasan, fikrin yeməkdə olsun. Aydın oldu? Və bu an çalış ki, namaz qılmayasan. Vələkin yura qavlul cümhur. Lakin burada bir incə məqam var. Yəni, cümhur alimlər deyiblər ki, yəni daha doğrusu, yaxşı sual verilsə ki, namazın vaxtı çıxır, yemək də gəlib. Yemək yiysən, namazın vaxtı çıxacaq. Nəyə yemək lazımdır? Yemək yemək yoxsa namazın vaxtını buraxmaq. Namaz qılmaq lazım. Yəni, bu məqamda istisnadır. Əgər namazın vaxtı çıxırsa, yemək çəkilibsə və sən 15 dəqiqə yemək yeyəcəksənsə, namazın vaxtı çıxacaqsa artıq namazı önə çəkmək lazımdır. Nəyə görə? Hansı qaydaya əsasən iki məfsədə bir yerə, yəni cəm olarsa, hansı alınır? Hansı şiddətlidir? Yəni o çəkilir önə, yəni o olunur. Aydındır? Yəni qaydaya əsasən. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, daha doğrusu həmçinin xuşunu aparan səbəblərdən ehtiyacını boğub namaz qılmaq. Bunu da Peyğəmbər sallallahu əleyhi və səlləm bizə verməyib icazə. Buyurur ki, yəni insan ehtiyacı olduğu vaxtı namaz qılmasın. Namaz yoxdur deyir. Yəni insan ehtiyacını ödəmək istəyir, boğub saxlayır və gəlib namaz qılmağa. Şeytan ən çox oğruyur səndə o namazdan. Şeytan o namazdan istədiyi kimi oğruyur. İstədiyi kimi səni vəsvəsəyə salır fikirlər. Çünki insan artıq ehtiyacını ödəmək istəyir, bilmir. Namazı tam qılsın, necə qılsın, fikri oradadır. Çıxım, çıxmayım. Yəni, bu halda da Peyğəmbər sallallahu əleyhi və səlləm verməyib icazət. Ona görə hətta hədislərin birində gəlib ki, "İzə əradə əhədukum ən yadhəbəl xələ və qamətis salət fəliyəbdə bil xələ." Sizdən biriniz ayaq yoluna getmək istədikdə və iqamə olunsa, yəni namaza durulsa, ayaq yolundan başlasın. Yəni birinci onu etsin. Sonra namaz. Aydındır? Burada vallahi yəni şeytan çox istifadə edir belə məqamlardan. Yəni bunlara riayət olunsa, inşallah ki çox böyük təsir olacaq. Və sonra səbəblərdən fəlil basar təsirun bəliğun və kəbirun aləl aql vəl qalb. Gözün rolu. Gözün qəlbə və həmçinin əqlə böyük təsiri var, qardaşlar. Namazda baxdığın yer. Namazda nəyə nəzər salırsansa, onun çox böyük təsiri var. Çünki sən nəzər saldın, artıq girir əqlivə, o surət və sonra keçir səni qəlbivə və belə məşğul olursan onunla. Yəni, fikir verməmsən, namazda nəyəsə baxanda aparır səni o yer. Fikirləşirsən onun haqqında. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm
Necə hədislərdə gəlib ki, şeytan, yəni sağa-sola baxmaq, nəzər salmaq şeytanın elə bir sənin namazından oğurlamasıdır. Oğurluyur deyir. Yəni səni sağa-sola baxdırmaqla. Ona görə sağa-sola baxmaq icazə verilməyib. Bu şeytanın hiləsidir. Şeytanın istəyidir. Yəni namazda insanı vəsvəsə salır. Fikirlərini qatışdırır ki, sağa-sola baxsın gözlərinlə. Və gözlə nəyin nəzər saldı, artıq verir hara qəlbə. Və qəlb başlayır onun haqqında fikirləşməyə. Nə qədər namaz qılanlar var ki, görürsən, namaz qılır, göz oynayır. Vallahi müsibətdir. Namaz qılır, göz oynayır sağa-sola. Namaz qılır və beləcə də qutarır namazı. Şeytan apardı səndən istədiyini. Peyğəmbər sallallahu aleyhi ve sellem bildirir ki, bu iltifətdir, yəni sağa-sola yönəlmək və bu şeytanın səndən oğradığı bir şeydir namazda. Aydın oldu və ona görə yəni, gözün böyük təsiri var. Həmçinin eşitmək. Həmçinin eşitmək və qulaq nəsə eşitsə namazda. Misal üçün, sən elə yer seçməlisən ki, namaz qılanda yəni, orada başqa səslər olmasın. Başqa səslər olmasın ki, sənin namazına təsir etsin. Yəni, sən qırağdan bir şey eşidəndə artıq insan eşitdiyi şeylə məşğul olur. Yəni, eşitdin bir şey səs artıq qəlbə düşür və qəlb onun haqqında fikirləşir az da olsa eşitdiyin. Yəni, sən qırağdan bir şey eşitməsən, yəni sənin qulağına təsir gəlməsə, boş, səssizlik olsa, yəni, o namaz qılmaq hara, yəni, səslər içində namaz qılmaq hara. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem məsciddə etikaf eləyərkən eşidir ki, qiraətlə səs oxuyur. Yəni uca səslə qiraət eləyirlər. Quran oxuyurlar və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Ələ innə kulləkum munacin rabbəhu." Sizdən hər biriniz Rəbbinlə münacatdadır. "Fələ yuəziyənnə ba'dukum ba'dan." Odur ki, biri-birinizə əziyyət verməyin. Yəni mən namaz qılıram, sən yüksək səslə qiraət, Quran oxumaqla, yəni müsəlman namaz qılan qardaşına əziyyət vermə. Yəni ona əziyyət verirsən. Aydındır? Yəni insan elə bir yer seçməlidir ki, orada namaz qılanda səs gəlməsin. Vallahi yəni böyük təsiri var. Həm gözün, həm qulağın. Yəni insan səs eşidəndə flankəs danışır orada. Hə, sən fikirləşirsən o barədə artıq. Eşidirsən açıq aydın. Namazdasan. Yəni biz o dərəcədə iman sahibi deyilik ki, yəni səsdə, yəni biz unudaq onu. İnşallah indi zikr olunacaq. Yəni sələflər olub, yəni nə qədər yanlarında səs olsa da onlar yəni hiss eləmiyiblər. Yəni biz o dərəcədə deyilik. Yəni biz artıq qırağdan səs eşidəndə xırda bir səs fikrimiz ora gedir. Fikrimiz ora getdikcə artıq şeytan az da olsa istəyini alır ki, sən hansısa namazın sözünü buraxdın, mahiyyətinə varmadın, fikirləşdin, getdin. Və qiyamət günü sənə namazında qalan hissəsi tutduğun hissələridir. Yəni, sən nə qədər tutmuşsan, o qədər alırsan savab. Ya tam, ya üçdə biri, ya dörddə biri, ya və belə insan ya naqis qılır, ya da ki tam qılır. Aydındır, bunlar hamısı təsir edir. Və sonra buyurur ki, müəllif rahimahullah, qoxu. Yəni, bunlar elə-belə deyilməyib, qardaşlar. Qoxu, iyi, namazda. Buyurur ki, və kədəlikə Həssətü şəm minəl həvas illəti ləhə təəthirun bəliq. Qoxu hissiyatı. Bununla namazda sənə böyük təsir olur. Əqlə və qəlbə. Adizə iyin. Və buyurur ki, əl-insən fərraihətü tayyibə tusqinu ən-nəfs. Gözəl qoxu nəfsi rahatlaşdırır və tuhdil əsab və əsəbləri sakitləşdirir. Gözəl qoxu. Və buyurur ki, və raihətul kərihə, pis qoxu, tuhicul əsab, əsəbi oyadır, yəni gərgin edir. Yəni insan pis qoxu hiss edəndə nə hal olur? Artıq bir növ, yəni narahatçılıq hiss edir. Ona görə buyurur ki, müəllif, namazda pis qoxulu olsan, artıq sən namazdan rahatlıq almaq yox, namazdan çıxmaqla rahatlıq almaq istəyəcəksən. Yəni, kaş ki, bu namazdan çıxıb rahatlaşardım, bu qoxu mənə əziyyət verir. Yəni, qoxunun böyük təsiri olur. Nəyə? Qəlbə.
və insanın əqlinə. Ona görə insan, buyurur ki, Şeyx Rahimullah, yəni insan yaxşı qoxu hiss etsə, duysa, artıq bir növ rahatlaşacaq, pis qoxu isə, yəni onu artıq namazdan çıxmağa vadar edəcək. Yəni insan fikirləşəcək ki, yəni kaş ki, namazdan tez ayrılardım, əziyyət verir. Aydındır? Ona görə də Peyğəmbər sallallahu aleyhi ve sellem, yəni qadağan edib sarımsaq və soğan yiyib məscidə gəlməyi. Sarımsaq və soğan yiyib məscidə gəlməyi. Və həmçinin bura daxildir siqaret çəkib məscidə gəlmək. Həmçinin görürsən bəzi qardaşlar, yəni işdən gəliblər, yəni o işdən ki, artıq yəni o işdə məşəqqət varmışsa, səhərdən axşama işləyib və görürsən pis qoxulu vəziyyətdə və pis qoxu verən paltarda gəlir məscidə namaz qılır. Yəni belə namazda xuşu əldə eləmək olar olmaz. Olmur, sən istəsən də olmur. Yəni bu maneədir. Bu maneədir və hətta corablardan iyi gəlir. Yəni bu da böyük təsir olur. Yəni insan gedir səcdəyə və səcdədən qalxmağı fikirləşir. Yəni hansısa qardaşın corabından pis qoxu gəlir. Misal üçün və hansısa qardaşın yanında dayanan qardaşın paltarından pis qoxu iyi verir. Yəni bu insan artıq vallahi namazdan uzaqlaşmağı fikirləşir. Yəni təsir etdi, etmədi. Yəni bu böyük təsir edib. Yəni sən namaza daxil olursan ondan çıxmaq üçün yox, namaza daxil olursan vallahi orada ləzzət almaq üçün, Rəbblə, Allahla münacətdə olub ləzzəti duymaq üçün. Bəzən olur ki, səcdədə bir dəqiqədən artıq dayanmaq olmur pis iydən. Yəni bunun təsiri az da az deyil, az deyil vallahi. Yəni sonra xuşudan şikayət edəndə belə şeylərə fikir vermək lazımdır. Belə şeylərə fikir vermək lazımdır. O çıxdı sonra başqa-başqa şeylər. Yəni bu şeylərə riayət olunmursa, yəni başqa şeylər düzəlsən də xuşu əldə olmayacaq. Yəni bu şeylər danışanlar, yəni zikr olunanlar riayət olunmursa, təbii ki xuşu əldə oluna bilməyəcək, əldə edə bilməyəcəksə. Yəni bunu şeyxlər, alimlər yəni elə-belə zikr etmirlər. Mənası olmasaydı, xuşuya təsiri olmasaydı danışmazdılar. Və sonra o işlər ki namaza xuşlu olmağa kömək olur. Namazda qardaşlar ölümü fikirləşmək. Namazda ölümü fikirləşmək. Nə barədə, yəni nə mənada? Sən namaz qılanda hər dəfə o sünnət namazı olsun, nafilə və ya fərz olsun, hansı olur olsun, namaza daxil olanda hər dəfə fikirləş ki, bəlkə də axırıncı namazındır. Yəni insan axırıncı qıldığı namazı necə qılar? Ha, misal üçün düşmüsən əsir düşmənlərə. Deyirlər ki, öldürürük səni. Öldürürük, vururuq sənin boynunu. Və sən də onlardan bir xahişin var, istəyirsən ki, bəs icazə ver iki rükət namaz qılım, sonra məni öldür. Və o iki rükət qıldığın namaz necə əda eləyərsən onu? Başqa cür, indiki kimi yox. Adət üzrə qıldığın kimi eləmərsən onu. Təbii ki, 100%. Və o iki rükəti necə qılacaqsansa və çalış ki, bütün namazlar elə olsun. Yəni, ölümü fikirləş ki, ona görə ölümü fikirləşmək bu mənada. Namaza daxil olanda ölümü fikirləş. Və fikirləş ki, bir daha bu namazı qılmaya bilərsən. Axırıncı namazın ola bilər, son namazın. Ona görə bu böyük təsir edir, vallahi xuşunun əldə olur. Yəni, ən böyük təsir elə bu edir sənə. İnsan bəlkə də ayrılmaz ondan. Namazdan sənə deyilsə ki, axırıncı namazındır. Ayrılarsan, insan ayrılmaz, uzun qılar. Xuşulu olmağa çalışar, yalvarar Allaha səcdədə. Halbuki daim el olmalıdır. Yəni bizdən əvvəlkilərin halı namazda bu cür olub. Ona görə Bəkr Əl-Mizni rahimehullah deyirdi ki, "İzə əradda ən tənfəəka salatuk." Əgər istəsən ki, namazın sənə fayda versin, namaza girməmişdən qabaq denən ki, "Ləalli lə usalli ğayra." Ola bilsin ki, bu namazdan sonra namaz qılmayacağam. Özvə bunu de. Namaza başla. Əgər istəyirsənsə, o namaz sənə fayda versin. Aydındır? Və sonra həmçinin ölümdən sonra, yəni kömək olur xuşunun əldə olunması üçün sələflərin həyatını fikirləşmək. Yəni onların necə namaz qılmasına nəzər salmaq. Çox böyük kömək olur sənə ki, namazda özünü, yəni qəlbini oyaq saxlayıb xuşu ilə namaz qılasan. Abdullah bin Zubeyr radiyallahu anhu buyurur ki, yəni Abdullah bin Zubeyr radiyallahu anhu bir gün rükü edir və yanında olan Quran oxuyur.
Bəqara surəsi, Əl-İmran surəsi, Nisa surəsi, Maidə surəsini qutarır. Bu hələ rükudan qalxmayıb. Rükü edir. Yəni, rivayət olunur ki, ondan namaz qılanda, rükü edəndə yanında yoldaşlarından biri Quran oxuyur. Və Maidə surəsi də kimi oxuyur, bu hələ rükudan qalxmır. Namaza bax. Rükü hələ. Yəni, rükunun formasına baxın, Allahın qarşısına əyilmək. Yəni, insan bunu dərk eləmişdi. Həmçinin ondan rivayət olunur ki, bir gün evində namaz qılır Abdullah ibn Zubeyr radiyallahu anhu və evin damı düşür yerə. Daha doğrusu, evin damından bir ilan düşür evin içinə və oğlunu qarına dolanır. Bu da namazda olur. Dolanır oğlunun, yəni uşağının qarnına, bətninə və sarax qışqırır uşaq. Və nizə'əcə əhlüddar və çitəmə'u alə qatlil hiyyə. Bütün ev əhli ətrafda olanlar gəlir, cəm olurlar və öldürürlər ilanı. Və oğlanı salamat qutarırlar, oğlunu. Və bunun hamısını edirlər, Abdullah ibn Zübeyrin xəbəri olmur ta namazdan çıxandan sonraya kimi. Yəni, evdə hadisə baş verib. Hadisələr baş verib. Qışqırıq, səsküy, xəbəri olmayıb, deyir, ta ki, deyir, namazdan çıxdım, sonradan xəbəri olub ki, bu hadisə olub. Həmin evdə. Yəni, özündə olmayıb. Yəni, insan, onlar necə eləyirdilər, qardaşlar? Namaza girdi, artıq ayrılırdı bu dünyadan. Yəni, əsər əlamət qalmırdı sənə bu həyatdan. Heç nə qalmırdı sənə. Tam başqa bir aləmdə idi onlarda. Yəni, necə olmuşdu? Dərk eləmişdi bu namazın mahiyyətini. Ki, sən neynirsən, Allahın qarşısındasan. Həmsinin Ata ibn Əbi Rabah, rahimahullah, İbn-i Cüreyc, rahimahullah buyurur ki, 12 il yanında oldum. Ata ibn Rabahın, rahimahullahın, 12 il. Hansı vaxtdan sonra o vaxt ki, yaşlaşdı və zəifləşdi, qocaldı. Düşdü əldən, mən 12 il deyir, onun yanında oldum. Deyir, namaza qalxırdı, deyir, 200 ayı oxuyurdu, Bəqərə surəsindən deyir, heç tərpənmirdi, deyir, o yaşında. O yaşında Bəqərə surəsində 200 ayı oxuyub, heç tərpənmirdi. Yaşlı adam. Sonra Əbu Hatim Ər-Razi rahimahullah, Əbu Bakır Əs-Sibği rahimahullah xəbər verir ki, Ədraqtu iməmeyn. İki imamı gördüm, deyir. Yəni, iki alimi. Minhumə Əbu Hatim. Onlardan biri Əbu Hatim idi. Fəmə rəaytu əhsənu salət minhu. Ondan gözəl namaz qılan görmədim həyatda. Fəqad bələğəni ənnə zunburan vaqa alə cəbhətihi. Bir gün mənə gəlir xəbər çatdı ki, o namazda olarkən arı qonur onun alnına və sancır və üzündən üzünə kimi qan sel gedir, alnından üzünə və o namazda tərpənmir, deyir. Yəni, onun bu cür namaz qılmağı, deyir, mənə gəlib çatdı, deyir və ondan gözəl şəkildə, deyir, namaz qılan görmədim. Həmzə Xələf ibn Əyyub Rahimovla buyurur ki, yəni, onun namazı, görürsün, milçək qonurdu insanın üzünə namaz qılanda, namazdan çəkinmirdi, çıxmırdı, heç nə etmirdi, yəni, tərpənmirdi, deyirdilər ki, necə səbir edirsən, yəni sən ona? Deyirdi ki, fasiklər deyir, qılınc, yəni fasiklərə qılınc, yəni qamçı vuranda deyir, onlar səbir edirlər. Mən deyir, yəni Allahın qarşısında yəni bir milçəyə səbir etməyəcəmmi? Yəni onlar fasik insanları misal üçün hansı işinə görə yəni cəzalandıranda, yəni onlar səbir edib, səbir edirlər ki, adları çıxsın, filanca səbir edəndir. Deyilsin. Ona görə fasik adam yəni buna səbir edirsə, mən Allah Taalanın önünə dayanıb, yəni bir milçəyə səbir etməyəcəmmi? Yəni heç nə etmirdi. Həmsə İmam Buxari rahimahullah namaz qılanda bir gün həmsin arı onu sancır 7 dəfə. Namazda namazdan tərpənmir. Namazdan tərpənmir. Yəni biz nəinki arı yanımızda uçanda çıxırıq. Başımıza fırlananda qorxur. Yəni, qorxumuzdan çıxırıq da, yəni o mənada. Yəni, birdən sancar bizi. Birdən gələr
qonar əlimiz üstünə, üzümə, qorxuruq, fırlananda başımız üstündə. O ki, qaldı sancmaq, yəni onlar belə qılıblar namaz. Yəni bu onların həyatından nümunədir və bu çox təsir edir vallah. Çox təsir edir insanın imanına. Ona görə Şeyxülislam İbn Teymiyyə rahimehullah kənida daxilə salat tərtəədə ədəuhu. Namaza daxil olanda bütün bədəni əsirdi. İbn Teymiyyə rahimehullah. Namaza daxil olanda bütün orqanlar əsirdi. Sağa sola meyl edirdi. Əsirdi, həqiqi mənada əsirdi. Namazda. Həmçə Əli ibn Əbu Talib rahimehullah namaza daxil olanda sanki bədənində zəlzələ baş verib. Və soruşurlar ki, yəni nə olub sənə? Yəni nə üçün bu haldasan? Deyərdi ki, yəni elə bir yükün, elə bir əmanəti altına girdim ki, bu əmanət dağlara ərz olundu, daşımadı. Üz döndərdi və mən girdim bu yükün altına, yəni insan. Yəni məsuliyyəti hiss edirdi. Həmçinin Amir ibn Əbülqeys rahimehullah soruşurlar ki, sən namazda, ondan soruşurlar ki, öz nəfsini danışdırırsan, yəni namazda nəsə fikrindən keçirmi? Nəz haqda fikirləşirsənmi? Buyurur ki, namazdan gözəl bir şey yoxdur mənim üçün, hətta onun haqqında fikirləşəm. Deyirlər ki, biz namazda öz nəfsimizi danışdırırıq, fikirləşirik ona. Deyir ki, yəni cənnət haqqında fikirləşirsiniz, yəni hurul eyn, yəni orada olan yəni qadınlar haqqında şey fikirləşirsiniz. Yəni, bu təəccüblənir Şeyx Rahimallah. Deyir, yox, öz ailəmiz haqqında, övladımız, oğlu uşağımız. Deyir ki, Allah deyir, mənə qamçı ilə, nizə ilə deyir, bədənimə namazda nizə ilə batırmaq deyir, xeyirlidir namazda içində nəz haqqında fikirləşməkdən. Yəni, razıyam ki, mənə qamçı vursunlar, nizə ilə bədənimə batırsınlar. Bu, mənə üçün xeyirlidir. Nəinki, namazın daxilində içində, yəni, Allahdan başqa şeylər haqqında fikirləşim, dünya haqqında. Övlad var, dövlət, iş. Yəni, gör, necə insan fərq qoymuşdu. Yəni, buna razıydı ki, buna yox. Deyir, bu, mənə üçün daha sevimlidir, deyir. Nəinki, ondan deyir. Sonra, Muslim ibn Yəsər rahimallah, kənə yusəlli yovmə fi cəmil basra. فسقطت ناحيه من المسجد ففزع الناس واجتمعوا لذلك فلم يشعر به حتى انصرف من الصلاه. Bir gün məsciddə namaz qılır və məscidin o son, yəni axır hissəsi ilə bir uçulur. Yəni məscid yəni bir hissəsi uçulub dağılır. Və cəmaət hamısı yığılır ora və bu Şeyx Rahimullah heç xəbər olmur. Namazda olur, heç xəbər olmur. Nə olub orada? Və namazdan sonra bilir ki, yəni hadisə baş verib. Yəni bunlar hamısı, yəni Şeyx Rahimehullah müəllif zikr edir ki, yəni onların həyatı belə idi. Və sonra buyurur ki, Rahimehullah həmçinin xuşiyə böyük təsir edir məkan, yer seçmək. Harda qılacaqsan namaz. Görürsən, qardaş məsciddə yer seçir, harda çox cəmaət səs-küy var, gedib orada qılır. Yer seçib özünə, xuşulu olmaq üçün. Belə olmaz. Ona görə yer seçmək xüsusən diqqət etmək lazımdır ki, namaz qılanda elə bir yer seçməlisən ki, ora münasib olsun. Nə isti olsun? Görürsən, bəzən gedir istinin altında, namaz qılır günün altında, elə namaza girməklə sıxılır, çıxmaq istəyir. Səbəb sənin özün oldu. Belə yerlərdə namaz seçilmir istidə. Aydındır. Yəni, həmsinin bərk soyuqda, yəni soyuqda girmirsən namazın içərisinə, əsirsən. Bilmirsən, canının hayında olasan, halında fikirləşirsən ki, soyuqdur, kəşi əynimə paltar atardım üstümə, soyuq olmazdı. Yəni, hamısı, yəni, insan namazda yer seçəndə diqqətli olmalıdır. Elə bir yer seçməlidir ki, münasib olsun, xuşusuna, qəlbinə manəçilik törətməsin. Aydın oldu? İnsan özü tanıyır. Yəni, nə mani olacaq ona? Evdə uşaqdırsa uşaq, misalın, isti hava, soyuq hava, soyuq. Nə maneçilik törədəcəksə ona, onların hamısını uzaqlaşdırsın evindən. Yəni, namaz qıldığı yerdə. Aydındır. Misal üçün, şəkil. Yəni, nə insan çünki nəyəsə baxdısa artıq göz ona nəzər salır və girir qəlbə. Yəni, nə mani törədən şeylər varsa hamısı aparılmalıdır.
qardaşlar, xuşulu namaz qılmaq istəyirsənsə, yoxsa evdə bərpə-bəzək, misal üçün, yəni paltarda şəkillərdir, qılırsan namaz, gözün şəkillərdə oynayır. Yəni, bunlar hamısı təsir edir xuşuya. Yəni, insanın yəni, bir növ, yəni, o mənada ki, bütün yayındırır səni hamısı. Düzgün məkan seçməyəndə namazdan yayındırır səni. Ona görə buna diqqət etmək lazım. Hətta ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem nə üçün o zöhür vaxtı, yəni şiddətli istidə namaz qılmağı nəhy edib? Yəni, şiddətli istidə namaz qılmaq üçün sən istidə bilməyəcəksən necə namaz qılırsan. Buyurub ki, yəni isti şiddəti biraz hərarəti yəni yanandan sonra zöhür namazını qılan. Ona görə bərk istidə zöhür namazı uzatmaq sünnədir. Səbəb də nədir? Xuşuya mane olacaq, qıla bilməyəcəksən belə namaz. Həmçinin qardaşlar, yəni namazda xuşulu olmaq üçün ən böyük səbəblərdən xuşunun fəzilətini bilmək. Çünki insan nəyin, misal üçün qiyamul leyl kimi oyanır. Kim ki onun fəzilətini oxuyub, bilir, ondan sonra həvəslənir, oyanır. Kim ki o əməlin fəzilətindən qafildir, o əməl etmək istəmir. Misal üçün, sədəqə verən adam. Sədəqə vermək nəfsə ağırdır. Heç kim sədəqə vermək istəmir. Yəni, insan fikirləşəndə ki, gedib oxuyanda, yəni sədəqə haqqında dərslərə qulaq asanda həvəsə gəlir. Sədəqə vermək istəyir. Deyir, ya Rəbbi, kaş ki, imkanım olardı, mən də sədəqə verərdim, bu savablara nail olardım. Haçan oldu bu? Yəni, bu söz haçan çıxdı? Biləndən sonra. Fəzilətini, sədəqənin fəzilətini biləndən sonra hasil oldu bu hal. Həmçinin də bu, xuşu. İnsan xuşunun fəzilətini bilməsə, xuşunun yəni nələr törədir, nələr verir sənə bilməsə, xuşulu olmağa çalışmayacaq. Ona görə ən böyük səbəblərdən biri xuşunun fəzilətini bilməkdir. Xuşunun fəziləti də Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Xamsu salavatin iftarada hunna Allahu ta'ala mən əhsənə vudu'a hunna və salləhunna li vaqtihinna və ətəmmə ruku'uhunna və xuşu'uhunna kənə ləhu alə Allahi əhdun ən yaxfirə ləhu. 5 vaxt namaz var ki. Kim gözəl şəkildə dəstəmaz alıb, o namazı qılarsa vaxtında və rükusunu tamamlayarsa və onu xuşu ilə qılarsa, Allahın üzərində bir əhd olar ki, onu bağışlasın. Yəni, Allah təala onu bağışlayar. Deməli, xuşu ilə namaz qılmaq Allahın səni bağışlanmasına böyük səbəbdir. Və mən ləm yəfəl fəleysə ləhu alə Allah əhdun, inşəə qafara ləhu və inşəə əzəbəhu. Kim bunları etməzsə, elə bil Allah Taalanın onun üzərində bağışlama əhdi olmaz. İstəsə bağışlayar, istəsə əzab verər. Aydın oldu? Hansı namaz? Xuşu ilə. Və xuşu'uhun nə deyir? Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem. Yəni, xuşusunu tamamlayarsa. Başqa belə desə buyurur Peyğəmbər sallallahu aleyhi ve sellem. Mə min imri'in muslimin təhduruhu salətən məktubətən fəyuhsinu vudu'əhə və xuşu'əhə və rükuəhə illə kənət kəffaratına limə qabləhə minəz-zunub. Elə bir müsəlman, elə bir kəs yoxdur ki, namaza gəlsin, fərz namazına, gözəl şəkildə dəstəməz alsın, xuşulu qılsın, rükusunu, xuşusunu, rükusunu, yəni bütün hərəkətlərini tam ödəsin, həmçinin xuşulu qılsın, o namaz onun üçün kəffarı olmasın günahlarına. Günahları üçün kəffarı olmasın. Yəni elə bir namaz yoxdur ki, olunsun, deyilənlər və o namaz sənin günahlarını bağışlamasın. Yəni, xuşunun fəziləti. Aydın oldu. Yəni, insan xuşunun fəzilətini biləndə artıq namazdan ayrılmaq istəməyəcəksən. Daim xuşulu namaz qılmaq istəyəcəksən. Çünki sənin günahlarının bağışlanmaq üçün böyük səbəb. Həmçinin sorun, qardaşlar, yəni səbəblərdən duadır. Dua etmək. Necə dua etmək? Dua edirsən ki, ya Rabbi, mənə namazda xuşunu müvəffəq et. Ya Rabbi, ey Allahım, xuşulu namaz qılmağa məni müvəffəq et. Bax, bu cür ləfz nə istəmək? Allahım, məni ruziləndir xuşu ilə. Allahım, məni ruziləndir xuşu ilə. Yəni, bu duanı unutmamaq. Ona görə, yəni, məni xuşusuz qəlb sahiblərindən etmə. Qafil qəlb sahiblər. Onun Peyğəmbər sallallahu aleyhi ve sellem dualarında sığınardı. Nədən? O qəlb ki, o qəlbdə xuşu yoxdur. Sığınır Peyğəmbər sallallahu aleyhi ve sellem, gəlib ki, Müslim rivayətində Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allahım, inna əuzu bikə min ilmin la yənfə, ey Allahım, faydasız elmdən, və min qalbin la yaxşa, o qəlbdən ki, o qəlbdə xuşu yoxdur, sənə sığınıram. Peyğəmbər sallallahu aleyhi ve sellem.
dua eləyərdi. Sığınmaq lazımdır Allaha ki, Allahım bizi yəni, xuşusuz qəlb sahiblərindən etmə. Aydındır, yəni qəlbimizi xuşulu elə. Onu ya Allah təbarak və təala istəyirəm ki, yəni, bizim qəlbimizi xuşulu qəlb sahiblərindən etsin. Amin. Və sonunda qardaşlar, yəni yenə dərslərdə qeyd etmişəm, yəni vallahi ən böyük səbəblərdən izə alimlər zikr edir. Yəni belə görmüşük, belə alimlərdən eşitmişik və belə müşahidə olunub. Xuşunun yaranması üçün namazda ən böyük səbəb, ən böyük əlaməti, ən böyük yəni o özəy nədir? Namazın xaricində Allaha asi olmamaq. Vallahi bu, yəni bu dəhşətli bir şeydir. Mən daim deyirəm, kim müşahidə edibsə müşahidə edib. Kim məhrum olubsa məhrum olub. Yəni kim namazın xaricində Allah təbarak və təala asi olmasa, asi olmasa, xüsusən də namaza yarım saat, bir saat qalmış, namaza gəlməyəcəksən, bax onda Allah təala asi olmasan, o yaxın vaxtda, yəni özünü Allahın nəzarətində hiss etsən, sadiq olsan, zikirlər etsən, yəni bu böyük təsir edəcək həmin namazda xuşu ilə qılmağa. Yoxsa ki, gün ərzində işa namazına kimi asililər etsən, nəmmamlıq, qeybət, söyüş, o naməhrəm qadına baxsan, bu naməhrəm qadına baxsan, yalan danışsan, sonra oturub hansısa qardaşın maşınına, işa namazına gəlsən, o namazı xuş əldə etməyəcəksən. Yəni Allah təbar, bax, yadda saxla, xuşunu qəlbə salan Allahdır. Mümkün olmayan bir şeydir, başqa şeylə əldə olunsun. Xeyirdir, xeyir Allahdandır. Ən böyük xeyirdir, ən böyük qurtuluşdur. Və Allah Taala o xuşunu hər qəlbə salmır. O qəlbə salır ki, o qəlb təmizdir, həqiqətən Allah istəyir. O qəlb Allaha yaxınlaşmaq istəyir. O qəlb Allaha asi olmur. O qəlbə salır Allah Taala xuşunu. Yəni kim istəyirsə namazı xuşu olsun, mütləq riayət etməlidir namazı xaricində Allaha asi olmasın. Yoxsa ki evdən çıxanda valideyn evi qəzəbləndirib çıxsan, söysən, əsəbləşdirsən, namaza gəlsən, heç nə qardaş. Dəqiqdir ki, o namaza xuşu əldə olunmayacaq. Əks halda, misal üçün, evdən çıxanda zikirlərlə çıxsan, yəni müsəlmanın qalasını götürsən, yəni zikirlər etsən, o müsəlmanın qalası, zikirlər var, ha? O həqiqətən qoruyur insanı, həqiqətən müsəlman üçün qaladır. Ona görə alimlər deyirlər ki, rüsvay olmağın əlamətləri var. Misal üçün, sən Allah qorusun, yəni Allaha sığınırıq, insan evdən çıxır, gedir, hansısa bir asi əməli eləmək üçün. Var, zikirləri elədin, evdən çıxanda zikir etdin, lə həvlə və lə quvvətə illə billəh, Allaha sığındın asilikdən və yoldan gedəndə qarşıva bir qadın çıxdı, misal üçün, naməhram. Bu an nə gəlir sənə? Allahın rəhməti gəlir, Allahın əffi gəlir, Allahın məxfirəti gəlir və sən onu eləmirsən, Allah eləmirsən. Bu hara, bax bunu yadda saxlayın, var insan evdən çıxanda niyyətlənib getsin hansısa fahişənin yanına, naməhrəmin yanına, hansısa və asili eləsin, niyyətlənib azuqəsini alıb və evdən çıxıb məhz onun üçün. Bu çox halda müvəffəq olunur onu etmək. Bu hal, əksər halda Allah təala müvəffəq edirsən onu etməyə. O asi əməli. O asi əməli sən edirsən və hətta qorxuludur ki, Allah subhanətə Allah səni o əməli izhar etsin hamıya. Belə halda çox ehtimal var ki, sən izhar olmasan. Yəni, o an Allahın rəhməti gəlmir, Allahın məğfirəti gəlmir, əffi gəlmir. Sən xilas olamırsan o anda. Çünki Allah qorusun, artıq niyyətlənmirsən ki, bu günahı edəcəksən və çıxırsan onun arxasınca. Bu tam başqa şeydir. Yoxsa ki, sən müsəlmanın yəni qoruyan zikirləri eləmirsən, çıxmırsan və sonradan hansısa bir asili sənin qarşıva çıxarsa, o an gəlir Allah təala rəhməti, Allah təala əffi, Allah məğfirəti, Allah subhanahu təala onu, o insanı qoruyur, o insan istəmirdi. Hətta nə qədər çalışsa da ki, o asili etsin, şeytan etdirsin sənə, Allah təbarəkə və təala qoymur səni etdirməyə. Çünki sən bunu istəmirdin, bu qırağdan gəlib sənə. Yəni bununla ikincinin arasında fərq var, böyük fərqdir. Ona görə, yəni, insan gün kəri açıq-aşkar, yəni, günah eləməsin. Açıq-aşkar, o arsız kimi insan gedir bilə-bilə, evdən çıxıram, gedirəm, bax, bu günah eləməyə. Allah qorusun, bu çox təhlükədir. Ona görə, belə günah edənlər çox böyük ehtimal var ki, Allah təala onu o günahla rüsva etsin. O günahla rüsva etsin. Və belə günah edənlər, qardaşlar, əksər hallarda yəni, günahdan ləzzət alanlardır. Günahdan da ləzzət aldın artıq,
günahda qayıtmaq olmur o günahdan. Necə ki, itaətdən ləzzət aldın, artıq itaətdən qayıtmaq olmur. İtaətdən, misal üçün, sübh namazından ləzzət alsan, bir dəfə sübh namazına iştirak etməyəndə artıq qəlbin sıxılır. Ləzzət alırdın, bu dəfə evdə qıldın. Aydındır, ona görə bu hamısı bir-birindən bağlıdır. Yəni, insan gərək yəni, namazın xaricində Allah Taala'ya asi olmasın ki, Allah Taala onun namazın daxilində xuşu müvəffəq etsin, xuşunu. Ən böyük əməli, yəni cənnəti verir sənə, cəhənnəmdən qoruyur namaz. Xuşu ilə qılınan namaz, qardaşlar, bunu yadda saxlayın. Xuşusuz namaz Allah yəni Allah yəni bizi yəni bağışlasın. Yəni biz yəni çox yəni həqiqətən naqisi, zəifi, yəni namaz qıla bilmirik. Yəni namazı buraxıb yəni başqa şeylərlə məşğul oluruq. Yəni insan yəni ağıllı insan, yəni Allah Taala kimə ki fəhm verir, İslamın ərkanlarından başlayır. Şəhadəti olandan sonra, İslamı öyrəndikdən sonra baxır onun ikinci ərkanına. İkinci ərkanı nə yerdədir, nə gündədir? İkinci ərkan. Yəni sən nəyə görə 5-ci, 6-cı sonrakı əməllərdən maraqlanırsan? Nəyə görə? Səndə ikinci ərkan yoxdur. Sən ikinci ərkanla maraqlanıb tam şəkildə gəlməmisən. İkinci ərkanın haqqını verməmisən. Yəni bunu vermədiyin halda başqa şeylərlə nəyə görə maraqlanırsan? Nəyə görə gedib sənə aid olmayan şeylərlə danışırsan? Nəyə görə aid olmayan şeylərə baş vurursan? Hamısı nədir? Allahın səndən üz döndərməsinin əlaməti. Ona görə Allahdır. Yəni Allah sığınırıq. Yəni bu bəladan və Allahdan istəyirəm ki, ya Rəbbi, yəni bizi yəni Allahım ölənə kimi yəni özümüzlə məşğul olmağa yəni kömək et. Və həmçinin Allah təbarak və təala istəyirəm ki, yəni bizə yəni haqqı haqq kimi yəni göstərib, yəni tabe olmağa kömək olsun. Həmçinin batili batil kimi göstərib ondan uzaqlaşmağa yardım etsin. Həqiqətən buna tək Allah Taala qadirdir. Yəni insan özünə qalsa haqqdan uzaqlaşmayacaq və haqqa da yəni haqqa tabe olub batildən uzaqlaşmayacaq. Çünki nəfs yalnız pisliyə əmr edir. İnsanın nəfsi pisliyə əmr edir. Yəni müvəffəq Allahdandır. Ona görə Allahdan istəyirik ki, yəni bizi fitnələrdən və fitnə əhlindən qorusun. Həqiqətən buna tək qadir olan Allah təbarak və təalədir. Və bununla kifayətlənirəm. İnşallah mövzuya aid, yəni suallar varsa qısa verin. Qısa verin, faydalanaq.